Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Rusiya və İsrailin ictimai xadimi Leonid Nevlizin paylaşdığı məlumata görə Rusiyanın müdafiə naziri Sergey Shoigu infarkt keçirib. Onun verdiği məlumata görə Shoigu reanimasiya şöbəsinin yerləşdirilib və sağ qalıb qalmayacağı məlum deyil. Leonidin sözlərinə görə, əgər Shoigu sağ qalsa belə əlil olacaq. O deyib ki, müdafiə naziri hazırda reanimasiyadadır və cihazlara qoşulub. İnfarktın təbii səbəblərdən baş verə bilməyəcəyinə dair isə şayələr var. İctimai xadim daha sonra əlavə edib ki, Rusiyada 20 general həbs olunub və həbslər hərbi sahədə vəsaitin mənimsənilməsi ilə bağlıdır. Belə ki, 2014-cü ildən bəri təxminən 10 milyard dollar oğurlanıb. Ukrayna hərbiçiləri gecə 2 Neptun raket zərbəsi nəticəsində Rusiyanın Qara Dəniz donanmasındakı ən güclü gəmisi Moskvanı partladıblar. Raketin düşməsi nəticəsində gəmidə döyüş başlığının detonasiyası baş verib. Güclü dağıntılardan sonra gəmi yan tərəfə əyilib və İlan adasının yaxınlığında batıb. Qeyri-rəsmi məlumatlara görə gəminin bortunda 510 ekipaj üzvü olub. Rusiya mediasının yazdığına görə bütün ekipaj üzvü xilas edilib, lakin qeyri-rəsmi məlumatlara görə cəmi 50 nəfəri xilas etmək mümkün olub. Rusiya tərəfi gəminin Ukrayna tərəfindən vurulduğunu qəbul etmir və yanğın baş verdiyini bildirib. Neptun Ukrayna tərəfindən hazırlanmış gəmi əleyhinə raketdir. Onun kütləsi 780 kg, uzunluğu 5,5 metr, döyüş başlığı 150 kg-dır. O 280 kilometre qədər məsafəni vurmaq üçün nəzərdə tutulub. Bununla da Rusiya ordusu ən ciddi və psixoloji cəhətdən ən ağır zərbəni alıb. Bu, həm də şəxsi heyətin ən böyük itkisidir. Mariupol merinin müşaviri Pyotr Andriyushenko məlumat paylaşıb ki, ruslar mayın 9-unda Mariupolda parad keçirməyi planlaşdırırlar. O deyib ki, Mariupol meri İvaşenko'ya mayın 9-unda paradı təmin etmək üçün şəhərin mərkəzi rayonunun bir hissəsini dağıntılardan və ölənlərin cəsədlərindən təmizləmək tapşırılıb. Bütün məlumatlar toplusuna əsasən, işğalçı ruslar xüsusi əməliyyatın uğur qazandığı təqdirdə mayın 9-unda Mariupolda qələbə karnavalı keçirməyi planlaşdırır. Pyotr bildirib ki, ancaq məsələ burasındadır ki, şəhərdə belə tədbiri keçirəcək nə texniki işçi, nə də adam var. Buna görə də belə bir sifarişin potensial uğursuzluğu əlbəttə ki, İvaşenkanın etibarlığının azalmasına səbəb olur. Rusiyaya sanksiyalar BMT tərəfindən təsdiqlənərsə, Türkiyə onlara əməl edəcəyini bildirib. Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu deyib ki, Türkiyənin bütün hərəkətləri beynəlxalq hüquqa əsaslanır. Türkiyə BMT səviyyəsində razılaşdırılmış və təsdiq edilmiş bütün məhdudiyyətlərə əməl edəcək. Regionda prinsipial və balanslaşdırılmış siyasəti davam etdirəcək. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayevin verdiyi məlumata görə, məcburi köçkünlərə verilən mənzillərdə yaşamayan köçkünlərlə bağlı monitorinqlər davam edir. O deyib ki, monitorinq zamanı aşkar edilib ki, 510 məcburi köçkün ailəsi dövlətin verdiyi evdə yaşamır. Komitə sədrinin sözlərinə görə, məcburi köçkünlərin özlərinin mənzilləri olur və bu mənzillər onların öz adlarına olmur, amma yataxanada yaşayırlar. Həmin yataxanada yaşayanlar bir müddət sonra şəhərciklərə köçürülürlər. Lakin məsələ burasındadır ki, onlar heç həmin şəhərcikdəki evlərdə də yaşamırlar. Rızayev məcburi köçkünlərin sözü gedən evlərdə yaşamadığını sayğacla müəyyən etdiklərini deyib. O bildirib ki, sayğaclarda heç nə işləmir. Bu zaman məhkəmələrə müraciət edilir və məhkəmələrdə 110 belə iş var. Rızayev bu halın təkcə Bakıda deyil, eyni zamanda rayonlarda və qəsəbələrdə də olduğunu bildirib.
Azərbaycanda siqaret, qəlyan və spirtli içkilərin qiymətləri bahalaşdı. İqtisadçı ekspert Eldəniz Əmərov deyib ki, bu məmulatların aksiz dərəcələrinin artırılması ilə bağlı qərar bir ay öncə verilmişdi. Sadəcə, qərarın qüvvəyə minməsi bugünə təsadüf edir, yəni aprelin 14-dən qərar qüvvəyə minir. İqtisadçı bildirib ki, bu həmin məhsulların bazarlarda qiymətlərin artmasına səbəb olacaq o ki, qaldı bunun təsirinə həmin məhsulların bazarlarda qiymət artmasına gətirib çıxaracaq. Eldəniz Əmirov həmçinin bildirib ki, bu məhsulların aksis dərəcələrinin artırılması müəyyən qisim insanlarda bu tip vərdişlərin tərqiməsinə səbəb olacaq. O həmçinin deyib ki, dövlət bütün məhsulların aksis dərəcələrini aşağı sala bilməz. Bazarda idxaldan asıllıq səviyyəsinin azaldılması üçün, o cümlədən yerli tələbatın ödənilməsi üçün, eləcə də ərzaq təhlükəsizliyinin daha yaxşı təmin olunması üçün bir çox məhsullar var ki, onların aksis dərəcələri sıfıra indirilir və ya digər hissələr müəyyən qədər indirilir. Ölkənin qida təhlükəsizliyində rol oynayan bir sıra məhsullar var ki, bunlar buğda, un kimi qəbildən olan məhsullardır ki, bunlara sıfıra qədər indirmələri müşahidə etmək mümkündür. Aprelin 15-dən karantin qaydaları daha da yumşaldılacaq. Belə ki, sabahdan etibarən artıq Azərbaycan Respublikasına giriş üçün COVID-19-a dair PCR testinin negativ nəticəsini təsdiq edən sənədi təqdim etmək tələbi ləğv ediləcək. Eyni zamanda, ölkə daxili uçuşlar zamanı sərnişinlərdən COVID-19-a dair PCR testinin negativ nəticəsini təqdim edən sənəd də tələb edilməyəcək. Bundan başqa, Bakı-Naxçıvan-Bakı müntəzəm avtobus marşrutunun İran-İslam Respublikasının ərazisindən keçməklə, avtobus marşrutu ilə hərəkət edən sərnişinlərdən də COVID-19-a dair PCR testinin negativ nəticəsini təsdiq edən sənəd tələb olunmayacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.